Sizin haqdan hər cəhətdən bu gün sizinlə bir yerdə zəhsin videolarına baxacaq dostlar. Ya hamını sevdiyimi. Ya hə dostlar, indi baxaq. Ya Məndənsə. Ayarı. Like. Bu videonun baş sponsoru Aviasales. Amma salamlar dostlar. Bildiyiniz kimi dostlar, nə qədər ki məni sevən insan varsa, bir belə deyim, 2-3% sevməyən də var. Ya hətta deyim bəlkə də çox. Ona görə dostlar, mənə həqiqətən maraqlı gəlir ki, görəsən sevməyən insanlar, yəni ki məni tənqid edən kommentdə və ya soyan belə deyim ya, insanlar üzbəüz otursam, yəni nə hisslər keçirdərəm? Belədir ki, yəni səhvsiz insan yoxdur. Bəlkə də bir səhvim varsa üzümə desin məsələn. Mən də düzəldim də burada nə var ki, yəni burada ayıb bir şey yoxdur. Ona görə dostlar, bu günlər bir nəfərlə danışdım. Kommentdə də indi aşağıda görəsiz kommentdə nə yazıbdı. Yazdım başım Instagram Instagramına da, yəni ki, tapdım Instagrama, danışdıq direktə falan zat. Razılaşdı, dedi ki, qardaş, mənə səndən xoşum gəldi. Gördünüz ki, yanındadır. Salam qardaş. Hə, sözü, sonra özü, bax. Hələ dostlar, bu Sədaya dostlar qışqırtma edilmişdi, yazıq Sədaya. Qardaşımın köləsi olmuşdum. Və bu günlər... Köləsi, yalnız çurbanım olub sən, hə? Bir... Çünki... Qardaşıma bir günlük köləsi olmaq haqqəsidir. Neyse bu günlerde dostlar, kardeşimin kölesi olacağım. Surbanlı. Dostlar bu yeni görevde kimler geldi? Ama dostlar zepsi mi diyorlar mı? Baş sponsoru Aviasales. Amin selamlar dostlar. Bu günlerde... Neyse bu günlerde dostlar, kardeşimin kölesi olacağım. Surbanlı. Neyse. Neyse bu videoda işleyeceğim ben onda. Dostlar, indi Ceyhun Mahmud'a bu videolara bakacağım dostlar. Mara o da mara. İşte dostlar ama... attığı videolar günlük vlog 4 piknik ettim. Buna bakmışam dostlar. İdmiran ettim vlog 3. Ancak dostlar vlog videolar atıp... Pis videolar atmır, yani siz de girip bakın yani pis atmır. Biz de yalan yok dostlar. Bundan sonra bence bunu yedim. Bırak.